Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aktyor Cavidan Novruz, atası xalq artisti Ramiz Novruzun vəfatından sonra bildirdiği çox güman ki, nə efirlərdə olacağım, nə də səhnədə fikirlərinin yanlış anlaşılmasına aydınlık getirip. Ola yazır ki, bununla bağlı sənətçi Facebook'da yazı paylaşıb. Mən demişəm ki, atamın 40 mərasiminə qədər efirlərdir, səhnədir, musiqidir. Bu işləri dayandırıram, səhnəyə çıxmayacağım. Bu formada demişəm. Başlıq yazırlar ki, Cavidan Novruz deyir ki, daha səhnəyə çıxmayacağım. Niyə bu şəkildə hər şeyi iğrəncləşdirirsiniz? Ata nəvazişi görməyən, ata sevgisi olmayanlar da həyatda travma ilə yaşayanlar da başlayır ünvanımıza nəsə deyir. Bunu bu günlərdə niyə edirsiniz ki? Çox xahiş edirəm, mənimlə işiniz olmasın. İmkan verin, çəkilin bir kənara, dərdimi çəkim. Utanın, mən çəkdiyimin 1%-ni sadəcə çəkin. Sizə sözüm bitdi, bu qədər, deyə Cavidan qeyd edib.